Çox düşünmək heç nə həll etmir. Etməli olduğunuz tək şey məhsullar düşünməkdir. Bu üsul zehni problemlərin qarşısını alır. Boş vaxtınızı düşünərək doldurmayın. Boş vaxtlarda düşünmək zehni idman kimi görünə bilər. Ancaq düşüncənin səviyyəsi artırsa, düşüncələrdən xilas olmaq üçün hobbilər tapın. Özünüzü çox düşünərkən gördüyünüz vaxt zehninizi başqa istiqamətlərə çevirin və ruhi sağlamlığınızı pozacaq vərdişlərdən uzaqlaşın. Sosial əlaqələrinizdən qopmayın. İnsan sosial məxluqdur. Yalnız qaldıqda düşüncələr dayanmadan artar. Dövrümüz ünsiyyət dövrüdür. Düşüncələrin zehni ələ keçirdiyini görəndə sosial fəaliyyətə istiqamətlənin. Bu zehni narahatlıqdan xilas olmağa kömək edəcək və zehni meditasiya etmiş kimi hiss edəcəksiniz.